Göyərçin və Qarışqa, Azərbaycan nağılı. Bir gün Göyərçin çay qırağına su içməyə getmişdi. Gördü ki, suya bir qarışqa düşüb çabalayır. Göyərçin tez onun köməyinə gəldi. Dimdiyinə yarpaq alıb suya atdı. Qarışqa yarpaqdan yapışıb sahilə çıxdı. O Göyərçinə dedi, məni ölümdən qurtardın. Bir gün olar, mən də sənə kömək edərəm. Göyərçin qarışqanın sözünə güldü. Sən çox balacasan. Həmin vaxtdan xeyli keçmişdi. Göyərçin yuvasında oturmuşdu. Bir ovçu kolların arxasında gizlənmişdi. O göyərçini ovlamaq istəyirdi. Bunu görən qarışqa ovçunun üstünə dırmaşdı. Yavaş-yavaş boynuna doğru qalxdı. Ovçu tüfəngini qaldıranda qarışqa onun boynundan bərk dişlədi. Tüfəng ovçunun əlindən yerə düşdü. Göyərçin uçub canını qurtardı. O qarışqaya dedi, bağışla dost.